Salam dəyərli izləyicilərim, mətbəximə xoş gəlmişsiniz. Bugün mən sizinlə görünüşü ilə göz oxşayan, ləzzəti ilə damaqlarda dad buraxan çox gözəl göbələk salatı bölüşmək istəyirəm. Öncədən qeyd edim ki, videomu like edib və öz video listənizi əlavə etməyi unutmayın. Keçək hazırlanmasına. Suda bişirdiyim kök, kartof, bərk pendir, holland pendiri, 2 ədəd pişmiş, suda pişmiş toyuğun döşəti götürürük. 1 bucur banka göbələk turşusu və göyərtilərdən. Deməli, cəfəri, göy soğan, yəni təzə soğan və şüvit istifadə edəcək. Burada göstərməmişəm, turşu xiyar istifadə edəcək. Təbii ki, bir də mayonez. Forma vermək üçün 24 cm diametrində keks qəlibi götürürəm, içərisinə streç səririm, sonra rahat çıxartmaq üçün salatımızı və göbələkləri bu cür baş üstə. Çünki biz salatı çevirəcəyik, onda düz görsənsin deyə bu formada, tərs formada düzürük alt hissədən. Bu bizim salatımızın üst hissəsi olacaq. Onu qeyd edim ki, burada həmin göbələk turşusunun banka ölçüsü 580 demək mililitr tutur. İndi içərisindəki göbələk miqdarını ayrıca çəkmədim. Yəni banka ölçüsü o qədər idi. 500-580 millim. Hamısını da istifadə etdim demək olar ki. Bu qaydada düzürəm. Sonra cəfərinin bütöv yarpaqlarından ara bir, yəni hər boşluğa deyil də bir qədər oradan buradan bu cür düzürəm ki, yarpağı kimi görsənsin. Məqsədimiz burada çəmənlik effekti yaratmaq, çəmənlik görüntüsü yaratmaqdır. Ona görə də həm doğramış, həm də bu cür bütöv cəfəri yarpaqlarından istifadə edirik. Keçirik. Göy soğanımızın yalnızca, demək, yaşıl hissələrini istifadə edirik, ağ hissələrini istifadə etmirik. Doğruyuruq xırda-xırda və göbələklərin üzərindən əsasən də boşluqları doldurmaq məqsədli səpirik. Demək, burada istifadə edirik. Hardasa, əgər iri dəstədirsə, bir dəstə bəs edir. Əgər indi qış dəstələrdir də, incə dəstələrdirsə, bir iki dəstə istifadə edə bilərsiniz göy soğandan. Cəfəri yenə də mən bir dəstə istifadə etdim, incə dəstə idi, amma demək, yay dəstəsi olanda yarım dəstə də bəs eləyir. Xırda-xırda incə-incə doğruyuruq və yenə də boşluqları doldururuq, çəmənlik görüntüsü veririk. Hər tərəfinə yayırıq. Ardınca üzərinə mayonezi bu formada çəkirik. Əslində, bu formada çəkib, o cür də saxlamaq olar və çox insan o cür saxlayır. Amma mən ürəyimə yatmır və rahat olmağım üçün onu yüngülvari qaşığın arxa hissəsindən basmadan, çünki həm göyərtilər yapışıb yuxarı qalxmasın, həm də yerlərini dəyişməsin, deyə yüngülvari qaşığın arxa hissəsindən yaymağa çalışıram. Holland pendiri 200 qram istifadə edirik təxminən və əsasən pizza üçün deyil də bir qədər ondan daha bərk olan, yəni məhsulatlar üçün nəzərdə tutulmuş Holland pendirindən istifadə edirik. Sürgəcin incə gözündən çəkirik və bu cür üzərinə əlavə edirik. Göbələk qatına duz vurmuruq, çünki göbələk özü duzludur. Sonra göyərtilər hissəsinə də duz vurmaq lazım deyil. Həm göyərtilərin suyu çıxar, həm də ehtiyac yoxdur. Pendir də duzlu olduğu üçün onun da üzərindən duz vurmuruq. Yenə də mayonezimizi eyni qaydada çəkirik və qaşığın köməkliyi ilə mən hər tərəfinə yayıram. Növbəti qat yer kökü. Suda bişirmişəm. Nə çox həddindən artıq çox bişirməyin, nə də çiy qalmasın. Orta sütül
qaydada bişiririk ki, sürkeçdən rahat keçirdə bilək, incə gözündən keçirdirik və növbəti qatı köklə hazırlayırıq. Burada istifadə etdiyim 4 normal ölçüdə kökdən, kökün iriliyindən, xırdalığından asılı olaraq, demək düz, qədəri dəyişə bilər. Çalışıram hər tərəfini boşluq qalmamaq şərti ilə eyni qaydada düzəldim. Üzərindən artıq istiot və duzumuzu əlavə edə bilərik. Çünki yer kökü şirin olur, mütləq duz və qara istiot tələb edir. Bir də burada əsasən düzdür, mayonez biraz bəzi adam çox xoşlamır, amma xama da çox vaxt su sala bilir salatlar. Ona görə də yeni çıxıb, bilmirəm hansı firmanındır, xama dadında mayonez. Yəni tam mayonezi də anımsatmır, tam xama kimi su da salmır, çox gözəl olur. Ona istifadə edə bilərsiniz. Və toyuğun döşəti orta ölçüdə, hardasa bəlkə də 250-300 qram ölçüsündə, yəni qədərində 2 dənə toyuğun döşəti istifadə elədim. Əvvəlcə əlimlə uzun diddim, sonra da bıçaqla bu cür xırdaladım və növbəti qatımız toyuğun döşəti. Bişirən zaman duz əlavə etmişəm qaydasındadır, amma yenə siz dadına baxın, duzu az gəlsə üzərindən duz əlavə edə bilərsiniz. Mən burdan yalnızca qara istiot əlavə edəcəm. Yenə də mayonez vururuq. Bu formada mayonezi vurmaq ona görə yaxşıdır ki, sonra hər tərəfinə yayanda rahat bir şəkildə yayılır. Amma qaşıqla qoyanda top bir yerə qoyub, oradan yaymaq bir qədər müşküldür. Ona görə də torba vasitəsilə ya da hazır paketdə olan mayonezlərlə bunu edə bilərsiniz. Xiyar turşusu, kanişon istifadə etsəniz daha gözəl olar. Onu artıq sürtkəcdən keçirtmirəm, xırda-xırda doğrayıram. Burada da haradasa 750 qramlıq bankanın yarısını istifadə etdim. Bu da eləyir haradasa 300 qram qədəri. Yenə də zövqünüzdən asılıdır, artırıb azalda bilərsiniz. Və suda bişmiş kartof. Yenə də xırda gözündən keçirdirik. Digər salatlardan fərqli olaraq bu salatın kartof, yəni ən sonuncu qatı, demək üstdən qoyuruq, çevirəndə alta düşəcək. Kartofu, demək sürgəcin xırda gözündən keçirdikdən sonra onun üzərinə şüyü də əlavə edirik. Haradasa yarım dəstə, xırda dəstədirsə bir dəstə. Xırda-xırda doğruyuruq, tökürük üzərinə, duzunu, istiotunu vururuq və kənarda bir qabda bunların hamısını mayonezləyirik. Yəni bu salatın bu hissəsi də digər salatlardan fərqlənir. Tam qatırıq kənarda və həmin duzlu xiyarın üzərindən əlavə edirik. Artıq o qata mayonez vurmaq lazım deyil, çünki kartofumuzu şüyütlə birlikdə mayonezləmişik. Və ən son qat olaraq səliqəli bir şəkildə yayırıq. Mən sizi əmin edirəm, o qədər gözəl və ləzzətli salatdır ki, həm görünüş olaraq süfrələrinizi bəzəyəcək, həm də ləzzət olaraq dadından doymayacağınız çox gözəl bir salatdır, mütləq hazırlayın. Və həmin streçlərin biraz uzun saxlamışdıq, qıraq hissədə onun üzərini örtürük və soyuducuya qoyuram. Gecədən səhərə qədər qoysaz, daha gözəl olar. Yəni, 1 saat, 2 saat da bəs eləyər. Yoxlamışam, hər ikisində də gözəl qalır. Və çıxardırıq sonra, streçləri açırıq. Hansı qaba yerləşdirəcəksə onu qoyuruq və tərsinə çeviririk. Keks qabımızın kənarını açırıq. İhmalca götürürük.
Və bu da bizim salatımız. Streci də üzərindən qaldırırıq ehmalca, çünki göyərtlər üzərinə yapışıb çıxmasın deyə. Nə qədər olmasa bir qədər yapışmışdı, heç nə olmaz. Çox gözəl salatımız alınır. İnanılmaz, həm görünüşü çox gözəl, mən sevirəm, həm də ləzzəti. Yəni, düşünərsiniz ki, birdən göbələk duzludur, salata necə dad verər? Əmin edirəm sizi ki, o qədər gözəldir. Məhz göbələk xüsusi fərqləndirir bu salatı. Ləzzəti çox gözəldir. Mütləq hazırlayın, nuş edin. Videomu video listənizə əlavə etməyi unutmayın. Like düyməsinə toxunun, bu mənim üçün olduqca vacibdir. Kanalıma abunə olmağı unutmayın və abunə ol yazısının yanındakı zəng işarəsinə toxunaraq bildirişləri açın ki, mən hər video yüklədiyimdə sizlərə xəbərdarlıq gəlsin. Rəbbim hər birinizin ocağına bol rızı bərəkət bəxş etsin. Hələlik, yeni videolarda görüşmək ümidi ilə salamat qalın.